Azərbaycan yığma komandasının ilk təhlükəli hücumu maçın gedişini köklü surətdə dəyişdi. Zaut Ağzadə qapçı ilə təhbirə çıxdı. Onun aşınma zərbəsindən sonra Yevgeniy Xmarov topu cərmə meydançasından kənarda əllə saxladı. Hakim dərhal ona qırmızı vərəqə göstərdi. 23-cü dəqiqədə Zaut Ağzadə sağ cinətdən qapıya qüvvətli zərbə indirdi, amma son anda qapçı Denis Romanenko komandanı qoldan xilas etdi. Birinci hissənin uzatmaları İlham Yadullayev hücuma qoşularaq qapıya qüvvətli zərbə indirdi, amma top qapıdan aralı keçdi. İkinci hissədə qonaqlar müdafiə daha çox diqqət yetirsələr də 58-ə qədər az qala hesabı açacaqdılar. Emin Ağayev son anda mövqeyinə qayıdaraq topu təhlükəli mövqeydən uzaqlaşdırdı. 65-ci dəqiqədə qonaqların 7 nömrə oyunçusu Sergey Yepiyanov cərmə meydançasına daxil olaraq yerə yıxıldı. Hakimin fiti eşidilərkən hamı donub qaldı, lakin Alman Wolfgang Stark Yepiyanov sarı vərəqə və ardınca qırmızı vərəqə göstərərək onu meydandan qovdu. Artıq 9 nəfərlə oynayan qonaqlar bütünlüklə müdafiəyə çəkildilər. Meydan sahiblərinin hücumları isə körtəbii xarakter daşıyırdı. 79-cu dəqiqədə Fərrux İsmayılov kobud oyuna görə ikinci sarı vərəq alaraq meydandan qovuldu. Qalan vaxt ərzində yadda qalan bir epizod baş vermədi. Azərbaycan yığma komandası tarix ərzində göstərdiyi bəlkə də ən məzmunsuz oyunda heç şeylə kifayətləndi. 0-0.